Bugün Bakı Slavyan Universitetində yel çərşənbəsindən həsr olunmuş İlaxır Çərşənbə Səfirlərlə adlı təntənəli tədbir keçirilib. Bayram tədbirində xarici ölkələrin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfirləri, Milli Məclisin vitse-spikeri Bahar Muradova, Millət Vəkili Sahibə Qafarova, Azərbaycan-Rusiya icmasının sədri, Millət Vəkili Mixail Zabelin, Kaspi Mətbuat və Təhsil Mərkəzinin rəhbəri Sona Vəliyeva, İki Sarı Qəzidin baş direktoru Vüqar Əhmzadə, Trend İnformasiya Agentliyinin baş direktorunun müavini Arzu Nağıyev, təhsil eksperti Profesor Şahlar Əskərov və media nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Bakı Slavyan Universitetinin rektoru Profesor Nurlan Əliyeva hər il olduğu kimi bu ildə yazın gəlişinin Bakı Slavyan Universitetində xüsusi ab-hava ilə qarşılandığını bildirib, Novruzun ölkəmiz və xalqımız üçün tarixi və mədəni əhəmiyyətindən söhbət açıb. Rektor vurğulayıb ki, Azərbaycan xalqı əsrlər boyu Novruz bayramını xüsusi təntənə ilə qeyd edib, milli adət-ənənələri öz qəlbində yaşadıb. Azərbaycanın multikulturalizm və tolerantlıq sayəsində bütün dünyaya nümunə olduğunu qeyd edən Nurlan Əliyeva xalqımızın milli adətlərini, süfrə mədəniyyətini dünya xalqlarına sərgiləmək məqsədi ilə xarici ölkə səfirlərinin tədbirə dəvət olunduğunu diqqətə çatdırıb. Azərbaycan-Rusiya icmasının sədri Millət Vəkili Mixail Zabelin Novruz bayramı münasibətilə tədbir iştirakçılarını təbrik edib. O vurğulayıb ki, Azərbaycan xalqının ruhunda multikulturalizm, tolerantlıq yaşayır. Mixail Zabelin deyib, Ulu Öndər Heydəliyevin böyük səyin nəticəsində Azərbaycanda Novruz bayramı uzun illərdir xüsusi təntənə ilə keçirilir. Yaxın gələcəkdə Azərbaycan xalqının Novruz bayramını Qarabağda qeyd etməsini arzu edirəm. Sonra Bakı Slavyan Universitetinin yerli və əcnəbi tələbələri müxtəlif dünya dillərində bayram təbriki səsləndiriblər. Tədbir çərçivəsində rektor Profesor Nurlan Əliyeva tərəfindən Çelyabinskdə keçirilən 3-cü beynəlxalq diplomatik oyunlarının final mərhələsində qalib gələn Bakı Slavyan Universitetinin Kaspi komandasının üzvlərinə və Belarusun Minsk şəhərində keçirilən 54-cü Ulduz Yürüşü adlı beynəlxalq tədbirdə iştirak edən bir qrup fəal tələbəyə diplom verilib. Mərasimin davamında əməkdar artist Cazmin Cavan Zeynalı öz ifası ilə tədbirə daha da maraq qatıb, sonra tədbir Bakı Slavyan Universitetinin Arzu Rəqs Ansablı və öz fəaliyyət dərnəyinin hazırladığı rəqslər və mahnılardan ibarət konsert proqramı ilə davam edib. Ceyhun Rasimoğlu, Zümrüt Bayramova, Orxan Yalxanlı, Səs TV.